Mən ona xanım deyə müraciət edirəm. Mətanət xanım. Yəni onu xanım görürəm də. Əsl Azərbaycan xanımı. Anam təzə rəhmətə gedəndə ağlamışdım. Ona pis təsir etmişdi. Çünki o istəmir də, istəyir ki biz xoşbəxt olaq, həmişə gülək. Yəni ki Mətanət xanım Azərbaycanın əsl el qızıdır. Yəni onu həqiqətən qoruyub saxlamaq lazımdır. Onun mahnıları adama ilham verir. Mən fəxr edirəm ki elə bir xanımın gəliniyəm və onun yolunu, onun qoyduğu dəsti xətti davam etdirəcəm hər zaman. O necə öyrədirsə onu da edirəm. Mətanət xanım kimi ana var yanımda. Yəni siz sən də onu tapşırıb, məni ona tapşırıb getdin. Yəni narahat olma. Mətanət gəlir. Yəni o da inşallah Mətan xanım adını daşıyır. Onun adını da Mətanət xanımın adını qoymuşuq. Onu da məsələn mənim Ülkər Mətan xanımın qızı istəyirdi özü qoysun. Mən də bir gəlinlik elədim. Dedim ki, yox Kərim, onun adını mən istəyirəm də. Qoy bizim olsun. Mətanət xanım, yəni Mətan xanımın adını daşısın. Mətanət gözəl qızım, göydəki dağın qızım. Mətanət mənim özüm, mətanət qızım. Mətanət gözəl qızım, gözləri gülən üzüm. Elinə çiçək düzüm, mətanət qızım. Hörmət tamaşaçılar, bir il öncə günü sədasında ağlımızın sahibəni ilk dəfə təqdim elədik. Nə biləm, ay nana, deyirəm ki, Allah onu yoldan çıxardanların, keçən dəki intervyu müsahibəmdə də dedim. Allah onu, inan ki, mən hələ də hamımız şokdayıq. Bax, atam, anam, bütün ailəmiz, bütün qohumlar, oğlum, hamımız şokdayıq ki, bu qıza nə oldu belə birdən-birə? İnanırsan, Samir, biz o qədər mehriban olmuşuq ki. Görünürdü, Mətanət. O qədər, o məni bir sən neynirdi? Mən ondan o qədər razı idim ki, o məndən o qədər, bilsən, mən ona deyirdim ki, Canka, mən səni balalarımdan ayırmıram, gecə yatardı, gedib üstünü örtərdim. Deyirdim, Canka, sən məni, mənim ümumiyyətlə gəlinim, kim olsaydı mən ona qədər çox istəyəcəkdim. Çünki o mənimdir, o mənim çırağımı yandırır, o bizə evlatlar Tuncayı bəxş eləyib, məkşi mətanəti bəxş eləyib, ruhlanı bəxş eləyib. Təsəvvür elə mənim evimin çırağını yandırır. Mənim balamın sevdiyi qızı, yarıdır balamın. Mən əgər balamı istəyirəmsə, mən gəlinimi də istəməliyəm. Deyirəm, ilahi, bilmirəm, günlə Gülbaharla danışırıq. Gülbahar şükürlü. Sağ olsun, inan sənət dostlarım zəng vururlar ki, bəlkə sizi barışdıraq. Deyirəm, Allaha and olsun. Mən özüm ona Moskvada olanda da, İnan ki, hələ bu söz-söhbətlər başlamamışdı da, deyirdi, yox, mən ayrılıram, mən istəmirəm, mən ayrılıram. Bilmirəm, bu qıza nə oldu da. Dedi ki, mən, bax, Kərim yalvardı ona, mən yalvarmışam. Demişəm, bax, Allah haqqı, evləni sökmüşdülər, dedim, bax, evi də verəm sizə. Gedib mən kiraya tutub qalaram, bax, Allah şahiddir. Gəlin, əgər mənlə istəmirsənsə, gəlin mənim evimdə qalın, mən gedib kirayı tutub qalaram. Bizim evimizi sökürlər də, bilirsiniz. Pilot, onlar mən öz villamı vermişdim. Oğluma, gəlinəmə mən öz villamı verdim, çıxdım, getdim, başqa bir təzə aldığım evdə qaldım. Navastroykada da, 11-ci mərtəbədə. Sonra elə oldu ki, plana düşdü, layihəyə düşdü, söktülər. O sökənə qədər bunlar kiraya qalırlar, yəni şirkət özü ödəyir. Nəysə, bu pandemiyada hər şey çıxdı da üzə də, nəysə. İnan ki, mən, heç mən Kərimə deyirdim ki, Kərim, qalın, valla, heç bir çətinliyimiz yoxdur. Yox, amma pandemiyada da qoy gəlib səninlə qalaq. Deyirim, gəlin, qalın. Hətta mən dedim ki, Cankaya, gəlinimə də, dedim ki, əgər istəmirsiniz, mən sizlə qalın. Mən gedib kiraya qalaram, siz tək qalın burada. Kim deyərim? Dedi, yox, Mətan xanım, sizlə daha yaxşıdır, sizlə darıxmırıq. Belə, bu dərəcədə bizim axırıncı söhbətlərimiz belə olub. Sonra ər-arvad aralarında davaları düşüb, bir də gördüm, mənə zəng gəldi. Mən durdum, getdim. Bildin necə? Da indi hər şeyi xırdalamıram. Bəli, bəli, bəli. Mən gəlindən ayrı qalmışam həmişə.
Heç onların o gəlini təsəvvür elə belə şey çıxmasın. Köməkçi də. Mən ona deyirdim ki, Canka, mən özüm əziyyət çəkmişəm balalarımı görməmişəm doyunca üzlərini. Qoymuşam bacımı anamın yanında getmişəm. Ona köməkçi tutdum ki, mən ana baxa bilməyəcəm. Sənin də anan yoxdur. O uşaqlar orada qışqıra-qışqıra sən xoraya bişirmə, paltar yuma. Sənə köməkçi verim. Bəli. Uşaqları özün bax. Çünki ana kimi uşaqlara baxan ol. Mən ki balalarıma həsrət qalmışam. Bəli. İstəmirəm gəlinim də o şeyə yaşasın. Bəli. Bildin necə? Özün böyüt. Çünki ana kimi uşağa heç kim baxa bilməz. Bəli. Hə. 3 dənə uşaq az uşaq. Bir anan qoxusu var axı. Anan ətri var, ananın qoxusu var. Nəysə da çox şeyi xırdalamıram, amma bu nəyinədir? Bu elə oğlumu da attı köməkçinin üstünə, uşaqları da attı köməkçinin üstünə. Va belə. Da çox istəmirəm qeybət eləyim. Deyəcəyəm sonra qaynana qeybət eləyim. Bir şey deyəcəm sənə. Nəysə deyirəm ki, bu adamın heç nəyi, bir dənə şeyi əskiba Kərim içən deyil. Allahın siqaretini çəkmir. Başqa bir şey. Allah'a şükür Kərim o qədər saf təmiz bir uşaqdır ki, döyməyi yox, söyməyi yox. İndi hərdən bir dənə uşağa bir dənə kim uşağını belə bir dənə vurmur ki yanından. Bəli. O hamı da var. Bir görsən o qədər mən balalarım üçün ölürəm ki, heç onu da qoymazdım. Gərdim ki Kərim Allahın uşaqlarısan bir dənə belə eləsən öldürərəm səni. Dedim amma bir görsən yalımdan yalandan belə vururdu yanımda ki, bax vururam onu. Dedim Kərim, hamımız kim uşağını vurmayıb ki? Düz demirəm sənə qurban olum. Yəni o da olmayıb. Dedik, əgər Kərim uşaqları döyübsə, öldürübsə, onda niyə uşaqlar Kərimdən əl çəkmirlər? Moskvadan gələn kimi gəldilər, yapışdılar bizə. Dedilər, getmirik. Uşaqlar getmirlər. Mən inansan hərdən deyirəm ki, mamanı istəyirsinizsə göndərim sizi. Deyirlər, yo, gedirik, ancaq axşam qayıdıb gələcəyik. Analarına deyirlər ki, biz gedirik, amma axşam qayıdıb gələcəyik. Getmirlər uşaqlar. Təsəvvür elə. Yoxsa mən belə qəddaram ki, ya, mən ananı baladan ayırım. Bir dənə məsələ olar, icazə verirsə söyləyəm. Haycan. Mənim də hal-hazırda birinci dəfə idi bu müsahibəni izləyirdim və baxmamışdım əvvəldən. Mənə söyləmişdi Mətən xanımın qızı belə, gəlini belə danışdı, amma izləməmişdim. Hal-hazırda bu izlədiyim görüntüdə mən bilirsiniz ki, sözün düzün danışan insanım. Həddindən artıq çox səmimi bir etiraf gördüm. Bəli, orada zərrə qədər bir obraz, bir rol. Çünki anasından belə sitat gətirə-gətirə, gözləri dola-dola, çi yana-yana danışan. Dedi ki, anam mənə tapır. Bəli. Sən inanırsan ki, mən inanmıram ki, kimsə gəlinini elə istəyə. Mən onu əgər balalarımdan ayrı eləmişəmsə, Allah mənə qənib olsun. Amma Mətanət xanım. Mən onu, əvvələ anası yox idi. Anası o dünyasını dəyişəndən sonra onu mən də elib qoydum ürəyimin başına. Hərdən Kərimə deyirdim, Kərim dedim ona heç nə demə. Anasız qızdır, heç nə demə ona. Bax Allaha həmişə Kərimlə dava eləyirdim onu. Dedim ki, Cankaya bir kəlmə. Ya indi mənə deyim, amma sən elədin. Sən elədin, sən deyir, qoymadın ona bir kəlmə, mən bir söz deyim. Bax, oğlu mənə belə deyir. Sən deyir, onu qudurtdun deyir. Bir də sual verim sizə. Üz-üzə gələsəz indi, eyni, bax, mən dəfələrlə bir şey deyəcəm sizə indi. Mən sənə bir dənə söz deyir. Çox sinirə barışasız. Çünki hiss elədim ki, o xanımda nə qədər məhəbbət var sizə qarşı. Mən şoqdayam. Çox... Mən hələ də inanmıram ki, mən deyirəm, ayla, mən yuxu görəm. Məhkəmə özü deyir ki, mən bu danışıb, məhkəmə deyib ki, mən bir dənə səbəb tapa, ciddi səbəb tapa bilmirəm ki, sən niyə ayrılmısan? Yaxşı, Mətanət xan, sən niyə ayrılmışsın? Olar bir söz deyək. Yox, mən başa düşə bilmək. İndi balalar üçün ağlayır. Balalar üçün ağlayan ana heç vaxt evini dağıtmazdı. Yaxşı, gəlsə bəs necə qəbul eləyərsiniz, qayıtsa? Onu mən, valla, onlar ər-arvad özləri bilərlər. O bir ailədir. Mən mənim oğlum özü bilər. Yaxşı, o qəbul eləsə bəs siz necə? Oğluma xoşdursa, mənim üçün fərqi yoxdur. Mənim üçün fərqi yoxdur. Yəni ki, oğlum necə istəyər, özü bilər. Amma bir şey... Amma mən sənə bir dənə söz deyim. Bu boyda sevgini sizə bəsləyən bir xanım da. Ataların bir sözü var, deyir, dava eləyəndə elə dava elə ki, barışmağa yer qoyasan. Bu barışmağa bir dənə yer qoymadı bu qız. Bilmirəm, mən deyirəm, bu belə deyil idi. Bunu kim yoldan çıxartdı, kim bunun beynini doldurdu, Allah onun evini yıxsın. Mən heç vaxt qarqış eləmirəm, amma ev yıxmaq yaxşı. Ev yıxmaq və yuva yıxanın yuvası olmaz. Onu kim onu öyrətdi, kim onun beynini doldurdu. Amma uşaq deyil, bax, üzr istəyirəm, mənim oğlumdan da böyükdür, 5 yaş böyükdür. 6 yaş böyükdür oğlumdan. 42 yaşı var. Yəni, o 15 yaşı yoxdur, 16, 20 yaşı yoxdur ki, mən onu qabağıma qoyum. O
3 uşaq anasıdır. Oğlu, mən böyük nəvəm, indi 40 razmer ayqqabı giyinir. Kərimdən böyükdür bu saat, maşallah boyu. Maşallah. 3 dən sənin evladın var. Sən 21 ildir o mənim evimdə yaşayır. Deməli, 10 il nişanlı qalıblar, 10 il evimdə qalıb, ata-anası onu Rusiyada yaşayırdı. Mən də deyirdim, dəli gözüm qabağında olsun. Ev 10 il nişanlı mənim evimdə qalıb. Uşağının da bu saat, böyük uşağının da 13 yaşı var. Maşallah. 23 ildir mənim evimdə yaşayıb bu adam. 23 ildir sən həmən adamlarıq da biz. Nə oldu indi biz pis olduq? Mətahət xanım, bəlkə... Kərimi özün istəmsən. Bir dən sual verim sizə, bəlkə bu korona dönəmi də hamımızın əsəbləri körrandı, hamıda da boyunda və çoxlarında. Bir dənə söhbət bu idi ki, biz onun işləməyini istəmirdik. Dedik, sənin 3 dənə uşağa baxmaq. Bu elə sənin üçün həmişə dedim, can da sənin neyin çatmır? Mən işləyirəm, o ər yoldaşın istəyir, Kərim işləyir. Hamımız bunu bax, bir dənə qa deyirdi qa, qu deyirdi qu, altında maşın, köməkçisi. Yaxşı, salon dedim, yalvardı, sən mənim anamsan, qurban olum, mən salon. Yaxşı, salon da açdıq. Nə bilim, şey aparat, lazer aparatı, satdı qızıllarını məndən xəbərsiz, getdi aparat aldı. Mən də biraz kömək elədim. Gəldi ki, Mətan xanım, nə olan qurban olum. Ürəyim o qədər yuxadı ki, gəlib gözün belə boynu pişir, dedim, yaxşı, get. Mən sənə nə pisliyi eləmişəm və yaxud oğlum sənə nə pisliyi eləyib? Oğlum sənə o pisliyi eləyib ki, orta məktəbdən oğlum onu istəyib. Onun 21 yaşı olub mənim oğlum onu istəyəndə. İlk keşki olub da oğlumun. Oğlum orta məktəbdə oxuyurdu, Kərim. Təsəvvür elə, Kərim ilk sevgisi olub, Kərim ondan başqa bir dənə qadın görməyib. İnanırsa, mən ona yanıram. Mənim oğlum ona necə sədaqətli oldu. Nə onun oğlumdan böyük olmağına baxdım, heç nəyinə baxmadım. Nə kasıblığına baxdım, heç nəyinə baxmadım. Dedim, oğlum istəyir alacaq, özdə ki, ürəyim gəlmədi. Dedim, 10 il gözləyib mənim oğlumu. O gözlədi, oğlum orta məktəbi qutardı. Oğlum institutu qutardı, əskərliyi qutardı. Necə zorla sən veriblər, özün gəlmişsən. Mən üzüm gəl, o ürəyim gəlmədi ki, mən onu aldım da. Mənim oğlum elə oğlandı ki, mən onu məcbur eləsəydim, deyərdi ki, hə, yaxşı mama, necə deyirsə elə olsun. Bir sual verim sizə. Oğlum səni alıb gətirib, sənə vəfalı olub. Sənə 3 evlad verib. Ailəni siz dolandırırsınız, Mətənət xanım. Mən də oğlum da kimizdə. Oğlunuzu kimizdə. Mən başqa, Samir, mənim 10 dənə evladım yoxdur, 1 dənə oğlum var. Şükür Allah ki, oğlum, qızım Türkiyədə, heç nəyə ehtiyacı yoxdur. Heç yeri gələndə o ərdən mənə də kömək eləyir hələ. Məsəl üçün, pandemiyada nə qədər mənə kömək elədi, ülkər ona qurban olaram, məsəl üçün. Yəni, demək istəyirəm ki, bizim 1 dənə oğlum var, mən ona deyirdim ki, sən elə bil, 2 dənə həyat yoldaşım var, bir mən Mətanət İskəndərli, bir də Kərim, sən nəyin çatmır? Daşa-daşa-daşa-daşa, hər il kurortlara, Mərdan Palaz belə, hər il mən uşaqlara nə qədər, görürsün, necə ad günləri eləyirəm. Fikir vermişsən də, hər il kurortdan gəlir Nabrana istirahətə, burdan Nuxanlıya. Dedim, altında maşın, dedim, canqı, cibinə pul qoydum, ged uşaqlar, hara istəyir apar onları. Da necə, insana nə lazımdır, qurban olum sənə. Sonra axırda dedi ki, axırda belə oldu ki, mən azad və sərbəst olmaq istəyirəm. İşləmək istəyirəm. Uşaqlar niyə gəldi bizə? Biz 6 ay Moskvada olmuşuq, uşaqlar ev dustağı olublar. Ev dustağı. Təsəvvür edirsən, biz Moskvadan gəldik, uşaqlar yapışdı, bizə getmirlər. Getmirlər, mən ona nətər qovum. Ağlayıb gözlərinə yaş dökülə, biz burada qalım. Nənənin kəpənçəyin yanında, nənəmizin atamız, ata üçün ölürlər. Kərim evə gəlməyənə qədər uşaqlar yatmır. Bab, bir başında yatır, biri sinəsinin üstündə. Allah saxlasın, Mətənət xanım. Mən bir şey deyəcəm, siz indi belə deyir sizə. Özüm, mən... O da başqa bir şey deməyib bir il bundan öncə. Sizə olan sevgisi itiraf edir. Mən mətələm. Bu müddətdən nə qədər şey baş verə bilərdi axı? Ağlayır. Deyirəm ki, əvvəla özü yıxılan ağlamaz. Sən özün öz evi dağıtmışsan. Niyə ağlayırsan? Mən balalarından sənə ayırmışam. Özün atmışsan balalarını getmişsən. Özün atmışsan balalarını getmişsən. Atmaq nə deməkdir? Səhər çıxır evdən, gecə yarı gəlir. Uşaqlar deyir ki, evə gələndə də mama ancaq deyir, telefon. Telefon, ancaq telefon. Uşaqlar sevgisiz qalıblar. Uşaqlar sevgiyə möhtacdırlar. Yazığım gəlir, ürəyim ağrıyır o uşaqlar üçün. Bak, evə girir, yapışırlar, bak, belə bizə. Uşağı qoyur qulluqçun yanında. Mən nə bilim, tanımadığım qulluqçudur. Necə baxacaq? Amma bizdə ama atam orada, anam orada, bacım orada. Kərim evdə olmur, mən oluram. Mən olmayanda Kərim evdə olur. Bütün nəzarətdədir. Onlara hərəsinə
onlara dayıya tutmuşam. Müəllimlər gəlir evə. Gündə 2-3 dənə müəllim gəlir. Evdə hazırlaşdı. Mən onlar üçün yaşayıram. Mən balalarım üçün yaşayıram. Mən ölərəm, açsız qalaram, mən heç balalarımı atmaram ev. Bax, gedərəm, palatqada yaşayaram, balalarımı atmaram. Quru çörək yerim, onlara da quru çörək verərəm. Adam balasını atar, adam evin dağıdar heç nəyin üstündə. Heç nəyin, heç nə. Nə var, nə var, azad olub. Sənin 42 yaşın var, nə azad. Sənin 3 dənə evladın var, sən balaların üçün yaşamalısan. Niyə gətirdin bu 3 dənə uşağı dünyaya bəs? Nədir onların günahı? Mama, mama, Kərma, mama deyirlər. Təsəvvür elə ürəyim ağlayır, ürəyimin başı sökülür. Sən əgər evlad dünyaya gətirmizlərsə, sən onlar üçün yaşamalısan. Daha fikirləşməməlisən, azadlıq, sərbəstlik. Sən benim türmədə idin, altında başım, bütün günü gəzirdin, cibvə pul qoyurdum. Aparıb, yalvarırdım onu ki, Canka, apar uşaqları parka. Yox, mənim parkda ürəyim sıxılır. Mən toydan yorğun gəlirdim, Allah ayaqlarım şiş, uşaqları bütün günü parka aparırdım. Uşaqlar hava görmürdülər. Bu adam bilməm nə fikirləşir. Bu adam mənə dedi ki, mən özüm üçün yaşamaq istəyirəm. Bax, bu evdən çıxanda dedi ki, mən özüm, dedim ki, Canka, evi dağıtma, sənin 3 dənə balan var. Dedi ki, mən özüm üçün yaşamaq istəyirəm. Bax, mənə cavabı bu oldu. Vətənət xanım, ağır korona keçirdiniz. Hətta, hətta, bəli. Ayrılıblar da, bəli. Allah şahidimdir. Əgər yalan deyirəmsə, o getdiyim hac yolları mənə qənib olsun. Mən ümumiyyətlə yalan danışmağı sevmirəm. Moskvada olanda o uşaqlarla bizi qoymurdu danışmağa. Ağlayırdıq ana-bala ikimizə. Uşaqları qoymurdu bizlə. Mən amma elə deyiləm. Mən deyim, gəlsin aparsın. Gəlsin aparsın balalarını. Mən təsəvvür elə, mən Moskvada olanda, Moskvada, ona dedim ki, Canka, bax, ayrılmışsınız. Gəl, 3 dənə bizim evladımız var. Uşaqlara görə biz düşmən olmayaq. Bax, mən sənə ev də verirəm. İstəsən, lan maşın da verirəm. Hər cür səni təmin eləyirik. Yoldaşın da mən də. Elir, amma otur evdə uşaq namusunla, qıriyyətinlə, otur uşaqlara bax. Evet, tamam, razı olmadı, istəmədi. Bəli.